Abakarov Nail Müzəffəroğlu. Abakarov Nail Müzəffəroğlu 2001-ci ilin iyul ayının 24-ü Rusiya Federasiyasının Kazan şəhərində anadan olub. 2009-cu ildə Kazan şəhərinin 79 saylı internet məktəbinin birinci sinfinə daxil olub. 2011-ci ildə Rusiya Federasiyasından Azərbaycan Respublikasının Zaqatala şəhərinə ailəsi ilə birlikdə köçmüşdürlər. 2011-ci ilin sentyabr ayında Zaqatala şəhər internet məktəbinə daxil olmuşdur. 2018-ci ilin sentyabr ayında isə Zaqatala şəhər 2 saylı tam orta məktəbinə daxil olmuş və 2020-ci ildə həm məktəbi bitirmişdir. 2020-ci ilin iyul çağırışında hərbi xidmətə getmişdir. 2020-ci ilin sentyabr ayında Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən Qarabağ döyüşlərində şəhidlik zirvəsinə yüksəlmişdir. Zaqatala rayonu Aşağı Çardaqlar kənd qəbristanlığında dəfn edilir. Mehdiyev Zöhrab İlhamoğlu. Mehdiyev Zöhrab İlhamoğlu 1998-ci ilin mart ayının 30-u Zaqatala rayonu Aşağı Çardaqlar kəndində anadan olmuşdur. 2004-cü ilin sentyabr ayında Aşağı Çardaqlar kənd tam orta məktəbinin birinci sinfinə daxil olmuşdur. 2015-ci ildə həmin məktəbi bitirmişdir. 2016-2018-ci illərdə hərbi xidmətdə olmuşdur. Hərbi xidmətdən qayıtdıqdan sonra fərdi təsərrüfatla məşğul olmuş, 2020-ci ilin sentyabr ayında səfərbərliklə əlaqədar hərbi xidmətə çağırılmışdır. 2020-ci ilin sentyabr ayında Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlmişdir. Zaqatala rayonu Aşağı Çardaqlar kənd qəbristanlığında dəfn edilmişdir.